Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin rəhbərliyinin iştirakı ilə nümayəndə heyəti Belçikanın Brüssel şəhərinə 2 günlük səfər edərək Avropa Parlamentinin deputatları, müxtəlif təşkilatlar və eləcə də Avropa Komissiyasının rəsmiləri ilə görüşlər keçirib. Müzakirə edilən əsas mövzular isə Dağlıq Qarabağ münaqişəsi ətrafında olub. Çox əhəmiyyətli görüşlərimiz oldu. Həm Avropa Parlamentində, Avropa Parlamentinin üzvləri ilə, həm düşüncə mərkəzləri ilə, həm də Avropa Komissiyasının rəsmiləri ilə. Fərid mənimlə biz bir yerdə nümayəndə heyəti olaraq bütün bu şəxslərlə görüşdük, müxtəlif mövzuları müzakirə etdik. Xüsusilə də icma olaraq biz Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, Ermənistanın işğalı, Ermənistanın hərbi təcavüzü ilə bağlı əlaqədar məsələləri müzakirə etdik və regionumuzda gedən son hadisələr, Dağlıq Qarabağ Azərbaycanlı icmasının üzləşdiyi problemləri və digər oxşar məsələləri müzakirələrə çıxardıq. Avropa Birliyi ilə Azərbaycan arasında əlaqələrin inkişafı məqsədi ilə tərəfdaş təşkilatlarla işbirliyi qurulmalıdır. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev bu baxımdan Brüssel şəhərində keçirilən görüşlərin səmərəli olacağını bildirib. Bu bizim Beynəlxalq Münasibətlər Təhlili Mərkəzinin Brüsselə ilk səfəridir. Bizim məqsəd ilk növbədə Azərbaycan və Avropa Birliyi arasında əlaqələrin müzakirəsi, Azərbaycan üçün regionda vacib olan məsələlərin bizim Avropada olan tərəfdaş tərəfə çatdırılması, ilk növbədə Erməni-Azərbaycan münaqişəsi ilə bağlı deməli son olan hadisələr və eyni zamanda biz mərkəz olaraq Brüsseldə özümüz üçün yeni tərəfdaş təşkilat axtarırıq, düşüncə mərkəzləri. Bizim bir sıra çıxışlarımız planlaşdırılıb. Avropa Siyasət Mərkəzində bizim mənim çıxışım olacaq. Avropa Birliyi Azərbaycan münasibətləri haqqında Cənubi Qafqazda siyasi vəziyyət, təhlükəsizlik vəziyyəti və bununla bağlı müzakirələr keçiriləcək.